Salam, əziz və hörmətli izləyicilər. Deyirəm, indiki zamanada tanımaq çox asandır. Neçə ildir mən özümü dayıb ələydən xələydən keçirdirəm, hələ tanınmıram. Amma növbətə gələn sujetdə hər şey aydın olacaq. Buyurun, izləyin. Bir də o vaxt, uşaq vaxtı, biz Pantene Pro'u şey var idi, reklamız, kız saçlar belə, qızlar, qəşək qızlar belə. Baxırdım, uşaq idim, elə bilirdim ki, deyirdim ki, mən də elə olacağım. Nə bilirsə, arzularım, xəyallarım elə. Si incisənin sahəsinə gətirdik. Hə, valla, çox güzel. Amin, necə oldu ki, birdən-birə sən həc oldun? Necə həc oldum? Elə bir oturmuşdum, Hacı Şakirin reklamına baxırdım. Birdən elə həc olmaq ürəyimdən keçdi. Yəni, gəldim həc oldum da.